Salamu aleyküm, salamu aleyküm, aziz dostlar, aziz vətəndaşlar. Bu saxı avtovazalından Prümboy, Astana, Almata, Qaraganda, Pavladariya getdirdik avtobusumuz etik verilir. Kimdə kim şimdi şanslı avtobusda getmə açı və gelmə açı olsa, ekrandaki şanslı nomorlar getdirdik, telefon kulub, benim ola da bir 10 kuslar. Onu 10 günlə aziz dostlar, benim ola bir 10 kulub, telefon kulub.